Salam, canlı yayında Region News'un informasiya buraxılışıdır. Mən onun aparıcısı Turac İbrahimovayam. Marneolnin Saymirlo kəndində avtobus sürücüsü pisləşib. O idarə etməni itirərək hasara çırpılıb. Qəza zamanı avtobusda 4 sərnişin olub. Heç kim xəsarət almayıb. Hazırda sürücünün vəziyyəti qənaət bəxşdir. Hadisə yerinə polis və təcili yardım qrupları səfərbər edilib. Sürücülərə hər gün tibbi yoxlanış edilir. Yoxlanışdan sonra xəttə işə çıxırlar. Bu gün də əməkdaşımız yoxlandıqdan sonra xəttə çıxdı. İş fəaliyyəti zamanı yolda gələrkən özünü pis hiss edərək huşunu itirib. Avtobus restoranın hasarına dəyib. 3-4 sərnişin var imiş. Sərnişinlərə bir zərər dəyməyib. Sürücü də hazırda özünü yaxşı hiss edir. Amma hadisə yerində həkimlər onu yoxlayanda təzyiqi 150 imiş. Hazırda polis bölməsinə aparılıb. Əsas odur, itki yoxdur. Hər şey yolundadır. Evin 2-ci mərtəbəsinə qalxırdım. Gördüm burada nəsə baş verir. Yoldaşımla birgə hadisə yerinə gəldik. Heç bir məlumatım yoxdur. Mən hadisə yerində olmamışam. Zəng vurdu. Dedi ki, bax orada pis oldum. Heç nəyi xatırlamıram. Deyir ki, özümü pis hiss etdim. Sonra təcili yardım yoxladı. Təzyiqimi ölçdü və polis apardı. Bolnesinin tarixinə dair sənədli film və foto sərgisinin premyerası olub. Rejissor Toma Çagelişvili itirilmiş fotoqrafların hekayəsi sənədli filmində keçmişin hekayəsini müasir dünyada canlandırıb. Qapalı premyera nümayişi ilə yanaşı Bolnesidən olan naməlum fotoqraf Ervan Xangulyantsın foto sərgisi də keçirildi. Filmdə Bolnesinin özünə məxsus memarlığı bərpa olunmuş, şərabçılıq, yerli şərabçıların məhsulları və daha çox şey təsvir olunur. Film Katarinenfelddə, indiki Bolnesidə 19-cu, 20-ci əsrlərinin hekayəsini və müasir şəhərin ən qədim evlərindən birinin çardağında aşkar edilmiş foto arxivi izah edir. Alman kolonistlərinin və gürcülərin gündəlik həyatını, adət-ənənələrini və fəaliyyətlərini təsvir edən əsərdir. Tədbirdə mərkəzi və yerli hökumət rəsmiləri, mədəniyyət sektorunun nümayəndələri iştirak ediblər. Tədbir ARMC şirkətinin dəstəyi ilə Gürcüstan Milli Arxivinin kinoteatrında keçirilib. Məndə çox böyük təəssüratlar yaratdı. Biraz qəmləndik. Toma bəyə təşəkkürümü bildirirəm. 200 il öncəki Bolnesini bizim üçün canlandırdı. Yüzillərdir tərk edilmiş evin eyvanında olan şəkil albomu Bolnes tarixini tam fərqli şəkildə bizə göstərir. Bolnes hadisələri neqativdən pozitivə çevirir. Mən bu sənədli filmi hazırlayanda özümü çox xoşbəxt hiss etdim. Fotoların tapılması filmin məğzini dəyişdi. Əsas diqqətimizi foto arxivə yönləndirdi. Biz Bolnes üçün əhəmiyyətli olan bu filmin layihəsində yer almamıza görə çox şadıq. Rustavi şəhər polis idarəsinin əməkdaşları əvvəlcədən razılığa əsasən bir qrup şəxs tərəfindən qanunsuz azadlıqdan məhrum etmə və zorlama ittihamları ilə 3 nəfəri həbs edib. İstintaq zamanı məlum olub ki, bir şəxs əlbir olduğu 2 nəfər ilə birlikdə 2006-cı il təvəllüdlü qızı evlənmək məqsədi ilə zorla maşına mindirib. O qadını Qardaban bələdiyyəsinə apararaq cinsi təcavüzə məruz qoyub. İş üzrə aparılan istintaq tədbirləri nəticəsində hüquq mühafizə orqanlarının əməkdaşları təqsirləndirilən şəxsləri cinayət törədildikdən qısa müddət sonra saxlayıblar. Cəza 10 ilə qədər müddətə azadlıqdan məhrum etməni nəzərdə tutur. Maliyyə Nazirliyinin Gəlir Xidmətinin Mərkəzi Cinayət Polisi Departamenti və Gömrük
gömrük departamentlərinin əməkdaşları Gürcüstana xüsusilə küllü miqdarda narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz alınması, saxlanması və idxalı ittihamı ilə bir nəfəri həbs ediblər. Təqsirləndirilən şəxsin üzərində və səyahət çantasında aparılan axtarış zamanı xüsusilə küllü miqdarda narkotik və psixotrop maddələr, o cümlədən 979 mıdma həbi və tərkibində pregabalin olan 47 kapsul sübut kimi götürülüb. Cinayət 20 ilə qədər həbs cəzasını nəzərdə tutur. Marneolinin idman məktəbinin komandası Braziliyanın jiu-jitsu idman növü üzrə şəhər çempionatında iştirak etdi. İdmançılar İmran Məmmədov və Raul İsmailov Tbilisidə keçirilən yarışda uğurla çıxış ediblər. Komandanın gələcək məqsədi daha çox yeniyetməni idman zalına cəlb etmək və sağlam həyat tərzini təbliğ etməkdir. Ayın 31-də keçirildi Gürcüstan çempionatı Braziliya jiu-jitsu üzrə və biz də qatıldıq o yarışa. İmran Məmmədov 2-ci yer qazandı və Raul İsmailov 3-cü yer qazandı bu yarışda. Hər il bu yarış keçirilir. İnşallah gələn il ikisi də 1-ci yer alırlar, çempion olarlar və daha çox nailiyyətlərə layiq olarlar. Dünya çempionatlarına və Avropa çempionatlarına. Mən İmran Məmmədovam, 25 yaşım var, 15 yaşından jiu-jitsu üzrə məşq edirəm. Uzun zamandır bu idmanla hazırlaşıram. İndi Gürcüstan çempionatı keçirildi, 2 qarşılaşmam oldu. Birinə qalib gəldim, ikinci qarşılaşmada rəqibim çox təcrübəli və güclü idi. Daha çox əmək qoyaraq gələn dəfə çempion olacağam. Bəli, hörmətli tamaşaçılar, bu mənim əlimdə olan son məlumat idi. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın, özünüzə yaxşı baxın.